Azərbaycan çempionu şəhid oldu. Taekvandoçu Cavid Hüseynov torpaqlarımızın erməni işğalından azad olunması uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Aldığımız məlumata görə, taekvando üzrə yarışda Cavid Hüseynov 2018-ci ildə gənclər arasında Azərbaycan çempionu olub. Tovuz komandasını təmsil edən idmançı dəfələrlə qalib və mükafatçılar arasında yer alıb. Azərbaycanın apardığı böyük vətən müharibəsində şəhidlik zirvəsinə ucalan Cavidə Allahdan rəhmət diləyirik. Ailəsinə və yaxınlarına başsağlığı veririk.